Mərhum ilahiyyatçı Hacı Şahin Həsənlinin kiçik oğlu məktəbə başlayıb. Səccad bugün birinci sinfə qədəm qoyub. Sosial şəbəkə istifadəçiləri ona uğurlar arzulayıblar. Qeyd edək ki, Hacı Şahin ötən il martın 2-sində Bakıda ürək çatışmazlığından vəfat edib. O, Yasamal qəbirstanlığında dəfn olunub. Bugün Azərbaycanda 2024-2025-ci tədris ilinin ilk dərs günüdür. Adi vətəndaşlar kimi bir çox məşhur övladını bugün birinci sinifə yola salıb. Onlar arasında tanınmış müğənni, aktyor və aparıcıların övladları da var. Raul, salam mələkim. Belə birinci sinifə gedirlər, Raul. Bu nədir belə? Qarqanfetli zadlı gedirsən birinci sinifə?